Aksu Rayon İcra Hakimiyyətinin başçısı Vahid Tağıyev bu gün dünyasını dəyişib. Biqaz Reporta istinadən xəbər verir ki, Vahid Tağıyev bir müddət öncə yeni növ koronavirus infeksiyasına yoluxmuşdu və bununla bağlı müalicə alırdı. Qeyd edək ki, Tağıyev Vahid Heydəroğlu 1961-ci ildə Göyçay rayonunun Alpuğut kəndində anadan olub. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 30 sentyabr 2019-cu il tarixli sərəncamı ilə Aksu rayon İcra Hakimiyyətinin başçısı təyin edilib. Allah rəhmət eləsin.